yanıb Qafqaz regionunda cərəyan edən son hadisələr onu deməyə səbəb verir ki, həqiqətən də Azərbaycan-Ermənistan arasında davam edən münasibətlərin normallaşması və sülh sazişi üzərində danışıqların aparılması proseslərinə böyük təhdidlər var və bu təhdidlər çox təəssüf ki, bir sıra dövlətlər, dairələr və təşkilatlar tərəfindən gəlir. İlk növbədə mən Fransanı qeyd etmək istərdim, çünki bu gün Fransa Cənubi Qafqazda sabitliyin və sülhün əminamanlıq nın bərqara olunmasının birinci nömrəli düşmənidir. Yəni ki tərəfdarı deyil. Bunu deməyə əsas verir ki, bu gün də Fransa Ermənistanı silahlandırmaqla, ümumiyyətlə regionda müxtəlif təxribatlara əl atmaqla, öz hökumət, parlament və yerli səviyyədə olan dövlət məmurlarının dili ilə Azərbaycana qarşı qərəzli və qarayaqma xarakterli bəyanatları səsləndirməklə məhz Azərbaycana qarşı yönəlmiş siyasətə çevrilməkdədir Fransanın bu cür fəaliyyəti. Mən düşünürəm ki, Azərbaycan da təbii ki, öz xarici siyasət xəttinə uyğun olaraq bütün bu təxribatların ə aradan qaldırılması və qabaqlanması məqsədi ilə təbii ki öz siyasətini davam etdirməlidir. Eyni zamanda Ermənistanla şərti sərhəd boyu təbii ki ayıq sayılığı təmin etməlidir və istənilən təxribata hazır olmalıdır və ümiyyətlə Azərbaycan artıq son dövrlərdə sübut etdi ki, hər hansı bir təxribat yaranarsa, Azərbaycan ona müntənasib olaraq öz cavabını, qətiyyətli cavabını verəcəkdir.